ataları mafhumundan uzaq olmağa çalışmağın vacibliyidir. Çünki bilirsiniz ki, atalar demiş, borclu borclunun sağlığını istər. Axı, borc da məlumdur ki, qohumları, tanışları bir-birinə düşmən edə bilir. Hətta illik münasibətlərə belə bir dəfəlik xət çəkə bilir. Bu dəfə borc məsələsi qonşuların münasibətlərini pozub, mübahisə ilə müşayiət olunan problemi əməkdaşımız Nurlan Rafiqoğlu araşdırmağa çalışıb. İzləyək. 7400 alıb 2-3 günə getmişəm qapısına ki, toy 3 gün çəkər, 1 həftə çəkər. Pulumu qaytarın, qaytarmayıblar ki, uşaqlar qızınca tutub. Nəriman Əbrayın Köroğlu Rəhimov küçəsi 2A ev 72-də yaşayan Tamilə Müsayeva deyir ki, o qonşusu tərəfindən aldadılıb. Müsahibin sözlərinə görə o 6 qız, 3 nəvə sahibidir və uşaqlarını da tək başına saxlayır. Ancaq torpaq almaq üçün bankdan kredit götürdüyü pulu qonşusu Nəzacət Müsayevaya verməli olub. Bunun da səbəbi qonşu, yəni Xalidə İsmailovadır. Belə ki, Xalidə xanım vasitəsilə o qonşusu Nəzacət xanıma ilk olaraq 2000 manat pul verib. Daha sonra ehtiyac yarandığından qonşu ondan 7400 manat da istəyib. Çox fikirləşmədən qadın bu məbləği də ona təqdim edib. Bu hadisə ötən il baş verib. İndiyə kimi 9400 manat pulun müsahibim geri ala bilmir. Bununla bağlı hüquq mühafizə orqanlarına da müraciət edib. Qızımla getmişəm qapısına. Əri oğlu üstümə hücum eləyib, yəni kişi xeyliqləri. Məni suç təhqirlərə yardırıb, qapıdan qoyulub, itəliyib, çırpıb qapıya, başımda şiş var, başımda əzilib. Qolum gelib dəyib qapıya, qolumda çatılır. Müsahibimi dinləyib onunla bərabər ilk olaraq vasitəçi sayılan Xalidə xanımın ünvanına üst tutduq. Ancaq xanım da fəhməzdən açmaz suallarımıza cavabı unudub, bizi təhqirə kesti. Sən sözün oradan deyişsin. Bundan sonra şikayətçi ilə birgə yolumuzu Nəzakət Müsayevanın ünvanından saldıq. Bizi onun oğlu qarşıladı və bildirdi ki, xanımın dedikləri yalandır. Nərimanov rayon polis idarəsinin 18-ci polis bölməsindən hadisənin təfərrüatlarını xəbər almağa çalışdıq. Bölmədən bildirildi ki, Tamilə Müsayevanın şikayəti mülki xarakter daşıdığından o məhkəməyə müraciət etməlidir.